Salam dostlar, bugün Vətən Mənim Ant Yerimdir adlı müsabiqəmiz başa çatar. Mən bugün sizi qaliblərimizlə tanış edib və onlara öz hədiyələrini təqdim etmək istəyirəm. Məlum olan səbəblərə görə isə təqdim etmə mərasimimiz virtual olaraq keçirilir. Sizi qaliblərlə tanış etməzdən əvvəl bildirmək istəyirəm ki, müsabiqəmizdə iştirak edən bütün uşaqlarımız qalib hesab olunur. Çünki onlar bu müsabiqədə vətənə olan sevgilərini nümayiş etdirib bayrağımıza sarıldılar. Onların hər biri gələcəyin mübarizləri, polatları və salatınlarıdırlar. Bugün mən buradan bütün uşaqlarımıza təbrik edirəm. Arzu edirəm ki, növbəti müsabiqələrimiz qələbə soraqlı olsun. Və növbə çatdı qaliblərimizlə sizi tanış etməyə. İlk öncə Almaniyada yaşayan və müsabiqəmizin üçüncüsü Əli balamızın qapısını döyürük. Salam. Salam. Necəsən? Yaxşıyam, sağ ol. Sənə? Sağ ol. Sağ ol. Sağ ol, yaxşıyam. Sən bilirsən mi müsabiqədə neçənci yerə çıxmışsan? Üçüncü yerə. Hansı müsabiqəmizdə vətən mənim ant yerimdir. Vətən mənim üçün. Ant yerimdir. Aha. Sən mi deyə bilərsən mi? Vətən sənin üçün nədir? Vətən mənim üçün ikinci anamdır və vətən mənim ikinci ürəyimdir. Ay sənə qurban, düzdür. Bax, sən bugün müsabiqəmizin qalibi olmuşsan. Gələcəyin əskərisən, gələcəyin generalı, gələcəyin zabitisən. Bu vətən sizin çiyinizdə dayanır. Bilirsən mi bunları? İnşallah. Sən bugün də hətta sənin ad gününüymüş. Sənə təbrik edirik. Sənə can sağlığı arzu edirik. Allah razı olsun. Sağ ol canım. Bax, indi sən müsabiqədən nə qazanmışsan bilirsən? İndi göstərək də ya. Bax. Bilmirəm. Bu planşet. Sənə. Təşəkkür etsin. Planşeti. Və yaxında olub sənə gül vermədiyim üçün bu qələmi də sənin üçün gül əvəzə. Bu da sənin üçün bir qələm. Sağ ol. Bax, bunlarla gün o gün olsun ki, ali məktəbə qəbul olasan, əsgər olasan, vətəni qoruyasan. İnşallah, böyük olan. Aha. Mən böyük olanda əskər olandan və bütün torpaqlarımızı ermənilərdən geri gətirəcəm. İnşallah, inşallah, inşallah. Burada deyəsəm ad günüdür. Axı mən alqış eşitmədim. Alqışlasınlar görüm. Alqışlasınlar görüm. Mən alqış eşitmirəm. Hamı alqışlasın. İndi səni təbrik edirik, təbrikləri hamı qoşulsun, görüm, görüm, orada adam çoxdur. Hamı qoşulsun? Ah, belə bax, alqışlar budur, ən gözəl, nə gözəl, nə gözəl. Görürsən, qalibiyyətin üst-üstə düşür. Həm ad günündür, həm də qalib olduğun gün. Səni bir daha təbrik edirik, sənə uğurlar arzu edirik Əli balamız. Sağ ol, inşallah hədiyyən də inşallah ünvanına çatacaq da. Oldu mu? Sağ ol, öpürəm. İşin dolu. Müsabiqəmizdə ikinci yerin sahibi Mirzəliyev Məhəmməd. Salam, mətanət müəllimə. Salam, necəsən? Salam. Yaxşıyam. Yaxşı, sağ ol. Siz necəsiniz? Yaxşıyam. Sən hansı müsabiqənin qalibi olmuşsan? Vətən mənim ant yerimdir. Ay, neçənci yerə çıxmışsan? Mən ikinci yerə çıxmışam. İkinci yerə. Səni bu münasibətlə ilk öncə təbrik edirəm. Uğurlar arzuluyuram. Çox sağ ol. Və bir sualım var. Mütləq bu qaliblərə bu sualı verilməlidir. Sənin üçün vətən nə deməkdir? Mən üçün vətən doğmaq anam kimi əziz bir yurdum deməkdir. Biz vətəni göz bəbəyimiz kimi qormalıyıq. Hər bir vətəndaş öz vətənini keşiyində durmalıdır.
Ay sağ ol. Sən də gələcəyin əskərisən, gələcəyin generalı, gələcəyin polkovnikisən. İnşallah bu qalibiyyəti harda qeyd eləyərik, işğal olunmuş torpaqlarımız geri alınar və siz uşaqlar da bayrağımızı qaldıraraq həmin torpaqlarımızda ürəklə qələbə şeirləri söyləyib, qələbə mahnıları oxuyarsınız. Və sən müsabiqəmizdən nə qazanmağını bilmək istəyirsən mən? Bəli. Aykon firmasının planşeti, 2 sim kartlı planşeti, 2 illik zəmanətlə. Səni təbrik edirik. Çox sağ ol. Və özün yaxında olmadığım üçün, sənə gül təqdim eləmədiyim üçün bu qələmi də həmin planşetin üzərində sənə təqdim edəcəm inşallah Azərbaycana gələndə. Səni təbrik edirəm. Sənə uğurlar arzu edirəm. Heç uğurların burada deyil, həyatda olsun, məktəbdə olsun, gün o gün olsun, universitetə qəbul olunasan, əsgər gedəsən, vətənimizi qoruyasan, valideynləri və vətənimiz həmişə səni və sənin kimi övladlarımızla fəxr eləsin inşallah. Siz bizim vətənimizin gələcəyisiniz, uşaqlar bizim gələcəyimizdir, vətənimizin gələcəyi. Bu vətən sizin çiyinizin üstündə dayanır, sən onu bilirsənmi? Siz oğulların çiyninin üstündə dayanır. Gələcəkdə də sizin borcunuz bu vətəni qorumaqdır. Hər zaman, dərslərində də mən bilirəm ki, sən əlaçsan. Hər zaman da əlaç ol, ədəbiyyatımızı, mədəniyyətimizi sev, vətənimizi sev, vətənimizə layiqli övladlardan ol. Və bir daha səni təbrik edirəm və hər bir bərabər, mən də oğullarla bərabər, valideynlərlə bərabər səni alqışlayıram. Alqışlarınız gəlsin hamıda. Sağ ol, səni uğurlar arzu edirəm. İnşallah hədiyyələrin tezliklə, Allah bu bəlanı başımızdan götürsün, bu hədiyyələr tezliklə sənə təqdim olsun. Sağ ol, sağ ol, öpdüm. Və nəhayət, müsabiqəmizin qalibi Ağazadə Ömər. Sağ ol, necəsiniz? Sağ ol, sən necəsən? Mən də yaxşıyam. Ana, bu kimdir? Yaxşısan? Yaxşıyam. Sən müsabiqədə neçənci yeri tutmuşsan? Birinci. Ay, sağ ol, qalib olmuşsan. İnşallah qalibiyyətin həyatda da olar. Yəni, sən mənə hədiyyələri verməmişdən, səni alqışlamamışdan qabaq. İndi sən mənə bir zif sualıma cavab ver, görün. Vətən sənin üçün nədir? Vətən nə? Vətən sənin üçün nə deməkdir? Bəli. Mənim üçün doğma ana deməkdir. Sonra doğma ana deməkdir. Sənə canından əzizdir. Siz oğlan uşaqlar. Vətən mənə oğul dedin. Aha. Vətən mənə oğul dedin dedərdim. Mənim ulus qayarısında bitərdim. Ay maladır, eşq olsun sənə, eşq olsun, eşq olsun, aferin sənə. Bax sən, bir də ki, sənin kimi oğullar vətənimizin gələcək əskərləri, zabitləri, generallarıdırlar. Bilirsən mi bunu? Bilirsən mi ki, bizim bu vətənimiz, torpağımız sizin çiyninizdə dayanır? Gələcəkdə inşallah sən də əskər olasın, sən də general olasın, sən də vətənimizi qoruyasın və bu şeirlərimizi, inşallah bu şeirlərimizi, işğal olunmuş torpaqlarımızı geri alandan sonra orada qələbə şeirləri deyəsən. Onda bayraq əlində olacaq. Kərkini tanıyırsan da sən? Mənəni vətən. Bəli. Ay, sağ ol. İnşallah bax, bu qələbə şeirlərini gedib kərkini tecrarımızda da söyləyəsən. İndi sən deyib bilirsən də? İnşallah. Hədiyyən nədir sənin? Qoy, indi sənə qoy, mən sənə hədiyyə verim. Hədiyyə verim sonra. Bax, Universal firmasının planşeti 2 illik qarantisi üstündə və 2 sim kartlı. Bu sənin
birinci yere çıkmağı münasibetiyle olan hediye ve birinci yere çıkanlara ne verilir? Kupa. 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 Kupa da seni. Ve seni yanımda olmadı, yani yanımda olmadığım için, sana gül hediye elemediğim için, bak bu kalemi görürsen mi? Bunu da sana gül əvəz olarak almışam. Koyuram üstüne ve seni o kadar uğur kazansın ki, həmişə baxıb sevinəsiniz. Əsgər kimi, zabit kimi, general kimi. O kadar böyle ne bileyim axı, vətəni o dərəcədə qorusun ki, sevincinizin həddi hüdudu olmasın inşallah. Çok sağ ol, çok sağ ol. Allah səndən də razı olsun, Allah sənin də köməyin olsun. Vətənpərvər qızımızsan sən. İnşallah o gün olar, qəməbəni çərçidə gedərik. İnşallah, inşallah, inşallah. Maşallah Ömər balamızda mən bilirəm ki, dərs əlatsıdır. Mən bilirəm gözəl şiirləri, ən uzun şiiri mən ona vermişəm. 17 bəndlik mən ona şiir vermişəm, o 17 bəndlik şiir əzbəri. Afərin, həqiqətən də ona eşq olsun. Həm ona, həm də onun valideynlərinə, nənəsinə, babasına, atasına, anasına. Uşaqlar deyək, evin güzgüsüdür. Salam, sənət, salam. Necəsən? Yaxşı, sağ olun. Sağ olun, sağ olun, yaxşıyam. Səni də təbrik edirəm. Çok sağ olun, çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Oğlum çok sevindi, birinci olduğunuz için. Bilirim. Sevindiğine sebep olduğunuz için teşekkür ederim. Çok sağ ol Aziz'im, çok sağ ol canım. Tebrik ediyorum bir daha. Böyük oğlan olsun, fəxr ediyorsunuz. Her zaman bakıp fəxr ediyorsunuz. Oğul böyütmeyin özü bir şerefdir. Oğul böyütməyin özü bir şərəfdir, amma qəhrəman oğul böyütməyin özü, o bir bambaşqa bir şərəfdir. O Allahın yanına qəqər... Bəli? Təşəkkür edirəm. Sağ ol canım, mənim sağ ol ürəyim, sağ ol, sağ ol. İnşallah baxıb sən bütün uğurlara sevinərik. Hədin adam, mən bütün uşaqlar bizim üçün birindidir. Mən buradan bütün uşaqları təbrik edirəm. Onları salamlayıram, valideynlərini de buradan salamlayıram, hər birini. Ben tamamen ki, onlar siz gəbirinizdir, çünkü onlar da o balaca ürəkləriyle, bu gözəl şeylərinizi, gözəl ifa elətdikləri üçün. Bəli. Gözəl ifa elətdikləri, hər birini təbrik edirəm, hər biri birinciliyə layiq. Çox sağ olun, təbii ki, hər birimiz qoşuluruq. Elə bu uşaqların özü o bayrağımıza bükülüb, orada o ürəklə şeir deyiblər, onun özü böyük bir qalibiyyətdir. Böyük bir qalibiyyətdir. Bəli, düşmənlərimiz bu gün, görürsə orada dislike'lar var. Bu dislike'lar kimlərdən də? Azərbaycanımızı, bayrağımızı sevməyən insanlardan. Sevmirlər. Uşaqlarımız hamısı da orada uşaqlarımızın ən birinci qalibiyyəti odur ki, düşmənə göz bağlıdılar. Müharibə tək səhərətdən başlamır ki. Müharibə tək səhərətdən başlamır. Müharibə bu internet üzərindən başlayır. Bunun özü də bir müharibədir və bunun özü də bir, uşaqların hamısı bir əsgəridir. Sizi əsgər anaları, əsgər nənələri. Uşaq vaxtında bunlar əsgərliyi bildilər ki, əsgər olmaq necə olur? Ona görə də mən hələ sizə təşəkkür edirəm ki, belə övladlar böyülürsünüz. Çox sağ ol, çox sağ ol. Sən də nəvən olsun. İnşallah, inşallah. Görəsən. İnşallah canım, inşallah, inşallah. Ömer razı qaldı ön hədiyələrindən. Ben sadece şairimiz, ben sadece duyguya teşekkür ederim.
ol, çok sağ ol Ömer, çok sağ ol. Aferin sənə. Sənə qurban, sağ ol canım mənim, əsr alqış öpür. Çox sağ ol Ömərim, çox sağ ol, çox sağ ol. Öpürəm səni, inşallah hədiyələrini də özün bilirsən da. Azərbaycanda deyilik, Azərbaycan sana gələn kimi hədiyələri gətirib özüm öz əlimlə, sənin o gözəl yanaqlarından öpür. O qədər uğur qazansın ki, həmişə baxıb sevinəsiniz. Əskər kimi, zabit kimi, general kimi. O qədər belə, nə bilim axı, vətəni o dərəcədə qorusun ki, sevincinizin həddi hüdudu olmasın inşallah. Çox sağ ol. Allah səndən də razı olsun, da sənin də köməyin olsun. Vətən pərvər qızımızsan sən. İnşallah o gün olar, qəməni çərçidə gedərik. İnşallah. Maşallah Ömər balamız da mən bilirəm ki, dərs əlatısıdır. Mən bilirəm gözəl şiirləri, ən uzun şiiri mən ona vermişəm. 17 bəndlik mən ona şeir vermişəm, o 17 bəndlik şeir əzbəri. Aferin, həqiqətən də ona eşq olsun. Həm ona, həm də onun valideynlərinə, nənəsinə, babasına, atasına, anasına. Uşaqlar deyək, evin güzgüsüdür. Salam, sənə. Necəsən? Yaxşı, sağ ol. Sağ ol, yaxşı ya. Səni də təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm bir daha. Böyük oğlan olsun, fəxr eləyəsiniz. Hər zaman baxıb fəxr eləyəsiniz. Oğul böyütməyin özü bir şərəfdir. Oğul böyütməyin özü bir şərəfdir. Amma qəhrəman oğul böyütməyin özü. O bir bambaşqa bir şərəfdir. O Allahın yanına qədər. Bəli. Təşəkkür edirəm. Sağ ol canım. Sağ ol ürəyim. Sağ ol. İnşallah baxıb sənin bütün uğurlara sevinərik. Mədinə xanım, mən bütün uşaqlar sizin üçün birindidir. Mən buradan bütün uşaqları təbrik edirəm. Onları salamlayıram, valideynlərini də buradan salamlayıram. Vətənlər ki, onlar sizə birindidir. Çünki onlar da bu balaca ürəkləri ilə, bu gözəl şeylər sizə gözəl ifa elətdikləri üçün. Bəli. Gözəl ifa elətdikləri hər bir təbrik edirəm. Hər biri birindiliyə layiq. Çox sağ ol. Təbii ki, hər birimiz qoşuluruq. Elə bu uşaqların özü o bayrağımıza bükülüb. Orada o ürəklə şeir deyiblər. Onun özü böyük bir qalibiyyətdir. Böyük bir qalibiyyətdir. Bəli, düşmənlərimiz bu gün, görürsə orada dislike-lar var. O dislike-lar kimlərdən də? Azərbaycanımızı, bayrağımızı sevməyən insanlardan. Sevmirlər. Uşaqlarımız hamısı da orada uşaqlarımızın ən birinci qalibiyyəti odur ki, düşmənə göz bağlıdılar. Müharibə tək səhrətdən başlamır ki, müharibə tək səhrətdən başlamır. Müharibə bu internet üzərindən başlayır. Bunun özü də bir müharibədir və bunun özü də bir, uşaqların hamısı bir əsgəridir. Sizi əsgər anaları, əsgər nənələri. Uşaq vaxtından bunlar əsgərliyi bildilər ki, əsgər olmaq necə olur? Ona görə də mən hələ sizə təşəkkür edirəm ki, belə övladlar böyülürsünüz. Çox sağ ol. Ömər, razı qaldı ön hədiyələrindən. Ben müsabakada birinci yere çıktım. Onun için ben vatan, bu için ben vatan, vatan sercan şairimiz vatanı duyguya teşekkür
verim sənə. Çox sağ ol. Öpürəm səni. İnşallah hədiyyələrini də özün bilirsən da. Azərbaycanda deyilik. Azərbaycandana gələn kimi hədiyyələri gətirib özüm öz əlimlə sənin o gözəl yanaqlarından öpüb.